İvan və Aleksandr Azərbaycana Rusiyadan gəliblər. Ənənəvi turizm marşrutlarından istifadə etməyərək ölkəmizə Dağıstan ərazisindən avtostopla keçən turistlər otellərdə və qonaq evlərində deyil, fərqli məkanda qalmağa üstünlük veriblər. İvanla Aleksandr bir çox turistlərdən fərqli olaraq bu çadırlarda qalaraq dünyanı gəzirlər. Çadırların balaca olmasına baxmayaraq, müsahiblərimiz onlarla səyahət etməyin daha maraqlı olduğunu deyirlər. Səyyahlar bütün gözəllikləri ilə Azərbaycana heyran olduqlarını gizlətmirlər. Azərbaycan çox gözəldir və əminliklə deyə bilərəm ki, bura dünyanın ən möhtəşəm ölkələrindəndir. Burada insanlar çox qonaqpərvərdir və ölkənizin ərazisinə daxil olan kimi insanlarınızın turistlərə qarşı nə qədər güləriz olmasının şahidi olduq. Təbiətin gözəlliyinə isə söz ola bilməz. Buranın özünə məxsus aurası var. Просто потрясающе. Здесь царит особенный дух. Для меня было большим сюрпризом, насколько здесь гостеприимное население. İnsanların qonaqpərvərliyi məni heyran etdi. Bir gecə Dağ kəndinin yaxınlığında çadırda qaldıq, ötən gecə isə Noxanada əncir bağının olduğu həyətdə qaldıq. Bakı isə məni heyrətləndirdi. Bir tərəfdə qədim qala divarlarının əhatəsindəki küçələr, digər tərəfdə isə müasir binalar unikal tablo yaradır. Azərbaycan ərazisinin kiçik olmasına baxmayaraq burada fərqliliklər çoxdur. В принципе, территории, что очень удобно для путешествий. А крайне разные вещи. Azərbaycan insanının qonaqpərvərliyini xüsusi qeyd edən səyyahlar dəfələrlə küçədən keçərkən, çimərlikdə olarkən və dağlara qalxarkən rastlaşdıqları insanların onlara yemək və su gətirdiyini, lazım olduqda isə yolu izah etdiklərini deyirlər. Onların sözlərinə görə avtostopla səyahət etmək və yeni insanları bu yolla tanımaq əsl turistə xas xüsusiyyətdir və bu, səyahəti daha da maraqlı edir. İki dost Moskvadan başlayan səyahəti Gürcüstanda yekunlaşdırmağı planlaşdırır. Bu yay Azərbaycanı seçən turistlər yalnız İvanla Aleksandr deyil. Amerikalı Michael və Debbie Cütlüyü də bu yay şərqin qəlb cazibəsini kəşf etmək üçün Azərbaycana gəliblər. Michael'ın sözlərinə görə o, Azərbaycan adlı ölkənin olmasından təsadüfən xəbər tutub və ölkəmiz haqqında məlumat toplayandan sonra bura gəlməyə qərar alıb. İspanyada futbol maçında Atletico Madrid futbolçularının formasında Azərbaycan odlar yurdu yazısını gördük. Bu mənə maraqlı gəldi. Dərhal araşdırdım və biləndə ki, ölkənizdə Avropa oyunları və Formula 1 yarışları keçirilib, Debbie ilə düşünmədən bura gəlmək qərarına gəldik. Şəhər çox təmizdir, insanlarsa çox gülərüzdür. Burada özümü təhlükəsiz hiss edirəm. İçəri şəhərdəki ab-hava isə ecazkardır. Dar küçələr və qədim binaların əhatəsində şərqin ruhunu duymaq olur. Burada kebabı dadmaq fürsətim oldu və çox bəyəndim. Amerika Birləşmiş Ştatlarından səfərə başlayan cütlüyün fikrincə, həyatda əsas məsələ səyahət etməklə unudulmaz anlar yaşamaqdır. Çünki bu, əbədi olaraq insanın yaddaşında qalır və həyatına rəng qatır. Sulidin Bağırov, Günel Quliyeva, Əli Əliyev, Əli Surxayoğlu, CBC.